Dövlət Təhlükəsizlik Xidməti Xaçmaz rayonunda əməliyyat keçirərək iki nəfəri Sabir Məmmədov və Tərlan Səlimovu öldürüb. Dedixanın terror aktları planlaşdırmaqda ittiham edib öldürdüyü şəxslər haqqında yayılan rəsmi xəbərlər isə mətbuatdan sildirilib. Bakı Şəhər İcra Hakimiyyəti müxalifətin birgə mitinginə icazə verdi. Miting martın 10-da saat 15-dən 17-yədək məhsul stadionunda keçiriləcək. MSK daha 3 nəfərin namizədliyini qeyd alıb. Onlar öz təşəbbüsü ilə namizədliyi irəli sürülmüş Zahid Oruç, Sosial Demokrat Partiyası tərəfindən namizədliyi irəli sürülmüş Araz Əlizadə və Bütöv Azərbaycan Xalq Partiyası tərəfindən namizədliyi irəli sürülmüş Qüdrət Həsənquliyevdir. Rusiya Prezidenti Vladimir Putinin seçki fondu seçki qabağı kampaniyaya 61 milyon dollardan artıq pul xərcləyib. Qeyd edək ki, martın 18-də keçiriləcək prezident seçkilərində müxalifətin əsas namizədi Aleksey Navalni seçkilərə buraxılmayıb. Beynəlxalq aləm bunu seçki öncəsi saxtakarlıq kimi tanıyıb.